Əvvəlki videolarımın birində atom haqqında danışmışdım. İzləməyənlər üçün yuxarı yerləşdirirəm. Həmin videoda atomdan söz açarkən, atomun nüvədən və ətrafında fırlanan elektronlardan ibarət olduğundan bəhs etmişdim. Atomun ən kiçik hissəciklərinin proton, elektron və neytronlar olduğunu bilirik. Lakin bu klassik fizikada belədir. Atom parçacıqlarının içərisində daha da daxil olduğumuz zaman, burada artıq ən kiçik hissəciklərinin proton, neytron və elektron olmadığını görürük. Atomun bir alt sahəsi olan bu dünya kvant dünyası adlanır ki, burada da ən kiçik hissəciklərin də daha kiçik hissəciklərdən ibarət olduğunu görürük. Bunlar leptonlar, kvarklar, qlyonlar və bozonlardır. Daha da dərinə gedə bilməsək də, ora haqqında bir teoriya ortaya atırıq ki, buna da sim nəzəriyyəsi və ya string teori deyilir. Bu nəzəriyyəyə görə atomaltı parçacıqları yaradan səbəblər onların daxilində yerləşən sim formasında zərrəciklərdir. Ki, bunların sürtünməsi nəticəsində rezonans titrəmə baş verir və əvvəlcə bozonlar, leptonlar, qlyonlar, sonra atomu təşkil edən zərrəciklər, sonra isə enerji yaranır. Enerji də maddəni yaradır. Beləcə hər şeyin mənbəyində bu simlər yatır. Bu simlərin ölçüsünü bilmək istəsəniz əgər, müqayisə edəndə bir atom zərrəciyini bütöv kainatla müqayisə edin. Təkcə bizim kainat yox, bütün qalaktikaların yerləşdiyi kainat. Ölçüsü o atom qədərdir ki, bəlkə də daha da kiçik. Və kvant mexanizmi də sim nəzəriyyəsinin daxilində baş verən hadisələri öyrənir. Hətta kainatın da bu titrəmə halından yaranması fərziyyəsi var. Kvant dünyasına daxil olduğumuz zaman bildiyiniz hər şeyi unutmalısınız. Çünki bu aləmdə normal fizika qanunları işləmir. Məsələn, normalda 5x5 25 edir. Amma kvant fizikasında bu 50 də edə bilər, 60 da. Normalda bir cisim ya buradadır, ya burada deyil. Amma kvant aləmində o cisim eyni zamanda həm orada ola bilər, həm başqa yerdə, həm də heç yerdə var olmaya bilər. Atom zərrəciyinin şəklinə fikir verdiyimiz zaman ətrafında müəyyən orbit cızan elektronlar olduğunu görürük. Amma əslində bu cür deyil. Atomun elektronları dediyimiz kimi hər yerdə ola bilər və o standart orbit cızmır. Buna da atomun elektron buludu deyilir. Elektron buludu anlayışı Avstraliyalı fizik Schrödinger'in adı ilə bağlıdır. Schrödinger elektronların atom ətrafında müəyyən orbit cızmadığını deyirdi. Çünki onlar dalğa funksiyasına malikdir və hər yerdə ola bilirlər. Bəs necə olur ki, bir zərrəcik eyni zamanda 2-3 yerdə ola bilir? Bunu Thomas Young tərəfindən aparılmış təcrübə ilə işıqlandıraq. Bu təcrübə zamanı bir yarıqdan elektron sel göndərilir və normal olaraq arxa divarda bir xətt əmələ gəlir. Daha sonra yarığı 2 edirlər və yenidən elektron sel göndərirlər. Bu zaman arxa divarda çoxlu sayda xətt əmələ gəldiyini görürlər. Bu zaman beyinlər error verir. Necə ola bilər bu? Bunu anlamaq üçün həmin sahəyə detektor yerləşdirirlər. Yəni müşahidəçi. Daha maraqlısı bu zaman baş verir. Detektor qoyulduqdan sonra arxa divarda normal olaraq 2 xətt əmələ gəlir. Amma detektor götürüldüyü zaman ona yaxın xətt olur. Bu zaman fiziklər dalğa nəzəriyyəsini irəli sürür. Bu nəzəriyyəyə görə elektronlar həm zərrəcik, həm də dalğa xüsusiyyətinə malikdirlər və buraxılan elektronlar yarıqlara dəyərək dalğa yaradırlar və həmin dalğaların da minimum və maksimumları toqquşaraq yeni dalğa əmələ gətirirlər. Daha da təəccüblüsü budur ki, detektor qoyulduğu zaman normal olaraq arxa divarda 2 xətt yaranır. Amma müşahidəsi götürüldükdən sonra isə arxada çoxlu xətt əmələ gəlir. Yəni elektronlar müşahidəsi qoyulan zaman özlərini zərrəcik kimi aparır, amma müşahidəsi olmadığı zamansa özlərini dalğa kimi aparırlar. Onlar müşahidəsinin varlığını və izlənildiyini necə bilirlər? Bu sual fiziklərin beynini yandıran suallardan biridir. Bu dəfə alimlər iki yarığa yalnız bir elektron göndərirlər. Sizcə elektron hansı yarıqdan daxil olur? Bölünərək eyni zamanda iki yarıqdan da keçir. Bu təcrübəni gördüyümüz zaman artıq elektronların necə hər yerdə ola bilməsini cüzi də olsa anlamış oluruq. Bundan əvvəlki videoda maddələrin enerji axınından ibarət olduğunu söyləmişdim. Yəni gördüyümüz hər şey, kitablar, insanlar, ağaclar, telefonlar enerji axınının maddə formasını almasıdır. O zaman belə bir sual meydana çıxır. Əgər hamımız enerjidən ibarətiksə, niyə məsələn divardan keçə bilmirik? Çünki bütün maddələr elektronlardan ibarətdir. Elektronlar da mənfi yüklüdür deyə biz divara toxunduğumuz zaman elektronlar da bir-birini itəliyir. Elektronların hərəkəti zamanı biz, yəni müşahidəçi, qıraqdan divarı divar kimi görürük. Kitabı kitab kimi, telefonu da telefon olaraq görə bilirik. Çünki Thomas Young'un təcrübəsinə əsasən deyə bilərik ki, müşahidəçi olduğu zaman enerji özünü maddə kimi aparır, olmadığı zamansa özünü dalğa kimi. Yəni bir kitab biz baxdığımız zaman gözümüzün önündədir, baxmadığımız zaman isə hər yerdədir. Enerji onu müşahidə etdiyimiz zaman superpozisiya vəziyyətini alır və kitab da baxdığımız zaman kitab formasını alır.
Axı demişdik ki, bir maddənin var olmağı üçün müşahidəsi lazımdır. Həm də atomların hər yerdə, həm də heç yerdə olduğunu söyləmişdik. Hə, burada beyinlər yanır. Biraz fizika, biraz fəlsəfə, biraz da riyaziyyatdan ibarət kvant mexanizmi asan-asan həzm ediləcək mövzu deyil. Burada belə bir sual yaranır. Əgər burada müşahidəsi rol oynayırsa, bəs nə üçün bütün insanlar maddəni eyni formada görürlər? Məsələn, mən kitabı kitab kimi görürəm, başqası niyə onu ağac formasında görmür? Buna fiziklər belə cavab verir. Biz hamımız kainatın ümumi müşahidə sisteminə daxilik və bir maddə hamının gözündə eyni görünəcək. Maddənin dörd halı olduğunu da bilirik. Bərk, maye, qaz və plazma halı. Bəs o zaman maddənin enerjidən olduğunu nəzərə alıb, onun formasını dəyişə bilərikmi? Məsələn, bir telefonu saata çevirək. Fiziklər bunun qeyri-mümkün olduğunu deyirlər. Çünki maddəni təşkil edən atomlar titrəmə rezonans yaradan simlərdən ibarətdir. Formanı dəyişmək üçün həmin simlərə toxunmaq lazımdır. İnsan beyni isə buna qadir deyil. Bəlkə indilik, bəlkə də heç vaxt bacarmayacaq. Ona görə də mümkün deyil. Termodinamika qanunlarına görə enerji yoxdan yarana bilməz. Amma kvant aləmində bu da öz qüvvəsini itirir. Çünki bayaq dediyimiz kimi maddə, zərrəcik yalnız biz müşahidə etdiyimiz zaman var olur. Müşahidə olunmadığı zamansa hər yerdədir. Bir sözlə, hər şey yoxluqdadır, amma müşahidə olunduğu zaman var olur. Bu da düşünməyə vadar edir ki, o zaman kainat da yoxluqdan yarana bilər. Bildiyimiz kimi, kainat genişlənir və alimlər kainatın genişlənməsinə səbəb olaraq qaranlıq maddəni göstərirlər. Çünki normal şəraitdə atılan bir cisim müəyyən müddətdən sonra dayanır. Amma nə planetlərin fırlanması, nə də ki, onların genişlənməsi, bir-birindən uzaqlaşması dayanmır. Big Bang'dan bu yana kainat da genişlənir. Alimlər də bu genişlənməyə səbəb olaraq gözə görünməz enerjinin də var olduğunu iddia edirlər ki, buna da qaranlıq enerji deyilir. Kainatın 90%-dən çoxunu əhatə edən qaranlıq enerji ölçülə bilməyən bir enerji növüdür. Və bu da kainatın bir növ yoxdan gəldiyini və hislik içərisində olduğu fikrini göz qabağına qoyur. Qaranlıq enerjinin öyrənilməsində Higgs bozonu və ya tanrı hissəciyi adlandırılan hissəcik də mühüm rol oynayır. Bu hissəciyin özəlliyi odur ki, yoxdan yarana bilir ya da tamamilə yox ola bilir. Təbii ki, bu fikir sübutunu tapmamış iddialardır. Kvant haqqında danışarkən atomun ölçülməsi məsələsinə də toxunmamaq olmaz. Atomun ölçülməsi mümkün deyil. Çünki biz zərrəciyi müşahidə etdiyimiz zaman o olduğu yerdə qalmır. Yəni onu müşahidə etdiyimiz zaman gözümüzdən zərrəciyə foton seli gedir ki, bu da ona müəyyən təcil qazandırır. Amma klassik fizikada isə maddənin sürətini, gedilən yolunu və vaxtını hesablamaq olur. Fizikada bu Heisenberg'in qeyri-müəyyənlik prinsipi adlanır. Günümüzdə artıq kvant mexanizmasından istifadə edərək kvant bilgisayarları yaradılır. Eyni zamanda elektron kopyalama işləri aparılır. Maraqlı bir şey də nəzərinizə çatdırım ki, birbaşa müşahidə olunmasa da atomu təşkil edən hissəciklərin iki ölçülü olduğu iddia olunur. Amma atomların yaratdığı hər şey, mən, sən, hamımız, bitkilər, ağaclar, daşlar, divarlar, hər şey üç ölçüyə malikdir. Bu necə olur ki, iki ölçülü hissəciklər üç ölçülü maddələri yaradır? Burada da bir versiya irəli sürülür. Bu iddia holoqrafik kainat modeli adlanır. Bu modelə görə kainatın mərkəzində var olan hər şeyin əsl mənbəyi dayanır. Və bizlər də sadəcə o mənbənin illüziyasıyıq. Bunu bir növ kölgə kimi də düşünmək olar. Yəni biz varıq, amma bizim varlığımız əslində əsl var olan bizim eksik olmamızdan başqa bir şey deyil. Ölçülərdən söz düşmüşkən, bildiyimiz 4 ölçü var. Enlik, uzunluq, hündürlük və zaman. Alimlər daha 6 ölçünün olduğunu qeyd edir və kainatın 10, bəzi mənbələrdə 11 ölçüdən ibarət olduğu deyilir. Bu isə başqa bir videonun mövzusudur. Adını dahilərin yanında çəkdirən Elon Musk dünya haqqında deyir ki, bəlkə də dünyamız super inkişaf etmiş hansısa mədəniyyətin düzəltdiyi oyundur. Öldüyümüz zaman isə oyun yenidən başlanır. Bəs sizcə dünyanın varoluşunun sirri nədir? Videonu bəyənib fikirlərini bizimlə bölüşməyi unutma. Hələlik.